Ən çox protein hansı qidalarda var? Ümumiyyətlə protein nədir? Və düzgün qəbulu nə qədər olmalıdır? Proteinlə bağlı bütün suallarınızın cavabını sizlər üçün hazırladığımız bu qısa videomuzdan öyrənmiş olacaqsınız. Videonu diqqətlə və sonuna qədər izləməyinizi xahiş edirik. Öncəsində qısa bir xatırlatma, paylaşacağımız belə faydalı məlumatlardan davamlı xəbərdar olmağınız üçün Sağlam TV Az YouTube kanalımıza abunə olub, zil butonunu açmağı unutmayın. İndi isə keçək mövzuya. Yediyimiz, içdiyimiz qidalardan bədənimizə daxil olan proteinlər, karbohidratlar, yağlar, vitaminlər, minerallar və su, sağlam yaşamağımız üçün vacib olan amillərdir. Bunlardan hər hansısa birinin əksikliyi bədənimizdə dönüşü olmayan fəsadlara səbəb ola bilər. Bu videoda sizlərə bədənimizin təməl strukturu hesab olunan protein haqqında məlumat vermək istəyirik. Niyə təməl struktur deyirik proteinə? Çünki protein vücudumuzun böyüməsi, inkişafı, hüceyrələrimizin yenilənməsi, immun sistemimiz, fermentlər, hormonlar üçün son dərəcə önəm kəsb edən bioloji materialdır. İnsan bədəni dırnaqlardan tutmuş saçlara qədər proteinlərdən ibarətdir. Və bədənimizin hər bir hissəsindəki proteinlərin fərqli vəzifələri mövcuddur. Bəs bu fərq nədən irəli gəlir? Təbii ki, proteinlərin tərkibindəki amino asidlərin növündən və zəncirvari birləşməsindən. Bəli, düz anladınız. Proteinlər 20 növ amino asidlərin birləşməsindən əmələ gəlirlər. Təməl funksiyalarını icra etməsi üçün bədənimiz bu 20 növ amino asiddən 11-ini özü istehsal edə bilir. Lakin istehsal edə bilmədiyi qalan 9 amino asid növünü isə kənardan, yəni qidalardan almaq məcburundadır. Yəni, biz yediyimiz qidalarda bu amino asidlərə önəm verməliyik ki, bədənimiz sağlam və gümrah olsun. Qidalardan qəbul etdiyimiz bu amino asid birləşmələrinin əmələ gətirdiyi proteinlər mənşəyinə görə iki yerə bölünürlər. Heyvansal mənşəli proteinlər, bitkisəl mənşəli proteinlər. Aralarındakı fərq bundan ibarətdir ki, heyvansal zulalın tərkibində amin turşuları daha çoxdur və bədənimiz tərəfindən daha yaxşı sovrulub, qana qarışır. Amma bu, bitki mənşəli proteinlərə ehtiyacımız yoxdur, anlamına gəlmir. Hər ikisi vücudumuz üçün önəmli qida mənbəyidir. İndi isə gəlin baxaq görək, ən çox protein hansı qidaların tərkibində mövcuddur. Heyvansal proteinlər. Qırmızı ət, dana və quzu əti. Toyuq filesi. Somon və skumbriya balığı. Pendir. Qatıq. Yumurta. Süd. Bitkisəl proteinlərə isə qarabaşaq yarmasını, noxudu, lobyanı, mərciməyi, kinoa bitkisini, spirulina tozunu, yulafı, ispanağı, chia toxumunu, balqabaq tumunu, badamı, yer fıstığını misal göstərmək olar. Bunu da qeyd edək, 1 qram protein 4 kaloriyə bərabərdir. Məsələn, bir ədəd yumurta yedinizsə, bu yumurtadan bədəninizə 6 qram protein daxil olur. 6 qram protein sayəsində isə vücudunuz 24 kalori əldə etmiş olur. İndi isə gəlin baxaq görək, bir insan gün ərzində qidalardan cəmi nə qədər protein qəbul etməlidir. Öncəliklə bunu qeyd edək, bu göstərici insanın yaşından, cinsindən, günlük həyat tərzindən, fiziki aktivliyindən, vücud maddələr mübadiləsi sürətindən asılı olaraq dəyişir və insandan insana fərq göstərir. Məsələn, körpə bir uşaqla orta yaşlı bir insanın və ya orta yaşlı biri ilə yaşlı bir insanın günlük protein qəbuluna ehtiyacı təbii ki, eyni olmayacaqdır. Və əlavə olaraq, kişilərin bədənində əzələ kütləsi çox olduğu üçün metabolizmaları da xanımlara nisbətən daha sürətli işlədiyi üçün kişilərin günlük proteinə ehtiyacı xanımlardan daha çoxdur. Bir də ki, davamlı idmanla məşğul olan insanların vücudu fiziki aktivliyi aşağı olan insanlarla müqayisədə daha çox proteinə ehtiyac duyur. Bunları nəzərə alaraq protein qəbuluna individual yanaşmaq lazımdır. Amma ümumi olaraq orta yaşlı bir insana təqribən çəkisinin hər kiloqramına qarşılıq 1 qram günlük protein qəbulu lazım gəlir. Çəkisinin hər kiloqramına qarşılıq deyərkən, məsələn, 60 kiloqram çəkidə orta yaşlı bir insan gün ərzində təqribən 60 qram protein qəbul etməlidir. Bəzi insanlar düşünürlər ki, gün ərzində nə qədər çox protein qəbul etsəm, o qədər çox əzələlərim böyüyər, inkişaf edər. Bu düşüncə yanlışdır. Çünki günlük qəbul edilən artıq protein bədəndə yağa çevrilir. Və bu da sizə xeyirdən çox zərər verəcəkdir. Davamlı olaraq artıq protein qəbulunun digər zərərli tərəfi isə böyrəklərin funksiyasının pozulmağı ilə xarakterizə olunur.
Bunları nəzərə alaraq son sözü dahi yazarımız Nizami Gəncəvinin o məşhur kəlamı ilə yekunlaşdırmaq istəyirik. Bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Dəyərli izləyicilərimiz, videonu faydalı hesab edirsinizsə, bəyən tuşuna basmağı, şərhlər qismində isə gözəl düşüncələrinizi yazmağı unutmayın. Dəstəyiniz bizim üçün önəmlidir. Növbəti faydalı videolarda görüşənədək.